Suriyanın şimalında bir grup şəxs Türkiyə bayrağını yandırıb, avtomobilləri atəşə tutub. Buna cavab olaraq Şanlıurfada insanlar Suriyalıların mağaza və evlərinə daşlarla hücum ediblər. Etirazçılar həmçinin Suriyaya keçmək üçün öncü Pinar sərhəd qapısına toplaşmağa da başlayıblar. Bu arada ölkənin Xarici İşlər Nazirliyi Kayseri bölgəsində baş verən hadisələrdən sonra Suriyada həyata keçirilən təxribat aktları ilə bağlı bəyanat yayıb. Bildirilib ki, rəsmi Ankaranın Suriya xalqının rifahı üçün göstərdiyi səyləri və prinsipial mövqeyi hər hansı təxribatdan üstün olub. Türkiyənin qanuni tədbir gördüyü bir cinayətin ardınca Qayseri'də baş verən kədərli hadisələri sərhədlərimizdən kənarda təxribatlara əsas kimi istifadə etmək düzgün deyil, deyə bəyanatda qeyd olunub. Bu açıqlamanın fonunda Türkiyənin Milli Kəşfiyyat Təşkilatı Suriyadakı vəziyyətin nəzarəti götürülməsi məqsədi ilə hərəkətə keçib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da baş verənlərin qarşısında səssiz qalmayıb. Birilərinin kendi beceriksizliğinin faturasını savaşlar ve terör sebebiyle evini, barkını, vatanını terk etmek zorunda kalmış sığınmacılara kesme kurnazlığına da göz yumulmamalıdır. Toplumda yabancı düşmanlığını ve sığınmacı nefretini körükleyerek hiçbir yere varılamaz. Dün Kayseri'de küçük bir grubun yol açtığı müessif olayların sebeplerinden biri muhalefetin bu zehirli söylemleridir. Kim olursa olsun insanların evlerini, akrabalarını yakmak, vandallık yapmak, sokakları ateşe vermek kabul edilemez. Məlumat üçün bildirək ki, etirazlara Kayseri bölgəsində Suriya əsilli bir şəxsin az yaşlını cinsi qısnamaya məruz qoyması ilə bağlı yayılan xəbərlər əsas olub. Bu hadisədən sonra sakinlər bölgədə yaşayan Suriyalıların evlərinə və maşınlarına ziyan vurmağa başlayıb. Vəziyyət o həddə çatıb ki, əraziyə polis əməkdaşları cəlb olunub. Qeyd edək ki, hazırda sözü gedən şəxs saxlanılıb.